Milli televiziyamızın bugünkü programında sıra Sən bir nəğmə musiqili eğlenceli tele oyunundur. Hoş gördük istəki tamaşaçılar. Artıq daha bir baharımız da arxada qaldı. Qarşıda isə isti qızmar yay günləri gəlir. Hər fəslin öz gözəlliyi olduğu kimi yayın da özünə məxsus gözəlliyi var. Yay bir de ona görə həm də gözəldir ki, o insanları təbiətin qoynuna səsləyir. Təbiət isə həm musiqi, həm nəğmə, həm şiir, həm də xoş ovqat deməkdir. Bizi izləyin, bu gözəl yay günlərində bir-birinə gözəl nəğmələri dinləyin və mənalı istirahət edin. Əziz tamaşaçılar, gördüyünüz kimi artıq müğənnilərimiz öz yerlərini tutublar. Və bu salonda eləşən tamaşaçıların alqışlarıyla bir daha sizin tanıdığınız, sizin sevdiyiniz sənətçiləri sizə təqdim etmək istəyirəm. Alqışlarınızla Zöhrə xanım Abdullayeva, Məmməd Bağır müəllim Bağırzadə, Nəzakət xanım Teymurova və Sahib İbrahimli. Əziz tamaşaçıları, bugünkü televizyonumuzun iştirakçılarını da həmişə olduğu kimi çox istedadlı sənətçilər müşahid edir. İlqar və Vüqar Əkiz qardaşları, Tarda Kamanda, Əliağa Kamran Xəyyam sizin qarşınızdadır və bugün çox gözəl bir qonağımız da var, yəni gözəl qarmon ustadımız Gövhər xanım Rızaeva da bugünkü televizyonumuzun qonağıdır. Və mən belə düşünürəm ki, siz ekran qarşısında əyləşib, doğrudan da mənalı istirahat edəcəksiniz. Bizə ayırdığınız vaxtda heç də hepsinəməyəcəksiniz. Çünki bugünkü televizyonumuzu bir-birindən gözəl ifalar və bir-birindən gözəl nəğmələr əvəz edəcək. Xahiş edirəm, alqışlayın bu istedadlı sənətçiləri. Alqışlarınız bu sənətçiləri daha da ruhlandıracaq və əlbəttə ki, onlar da ürəklərində hansı nəğmələr varsa, hamısını sizə ifa edibsə təqdim edəcəklər. Və sənətçilərə həmişə televizyon başlamazdan əvvəl püşk təqdim edirəm. Yəni, püşk də televizyonumuza hansı komandanın birinci oyuna başlayacağından bəhs edir. Amma mən istərdim ki, heç kim öz bəxtini bu püşklərlə sınamasın. Zöhrə xanım, Məhməd Bağır müəllim, birinci xanımlardan başlayaq, belə deyək. Zöhrə xanım, birinci sizə püşkü təqdim edirəm. Ürəkli olun seçimdə, çünki bu püşkün seçimi oyunda hansı komanda birinci oyuna başlayacağını müəyyən edəcək. Buyurun, seçin. Məhməd Bağır müəllim, Nəzakət xanımı təqdim edeyim. Nəzakət xanım, tələsməyin. Sonucu püşkün sənə təqdim edirəm. Deyin görüm, hansı müğənninin, yəni hansı komandanın bəxtinə düşdü nömrəli püşk? Çeyrə xanım, birinci bizə düşdü. Çox gözəl. Alqışlarım, sahib qazaqlı və Nəzakət xanım oyunu sizi başlayacaqdır. Və oyunumuzun şərtlərini sizə izah etmək istəyirəm. Nəzakət xanım və sahib İbrahimli artıq neçə vaxtı televizyonumuzda iştirak etmirlər və onların iştirakından sonra müəyyən dəyişikliklər olub televizyonumuzda. Və ona görə də xahiş edirəm, diqqətli olun Nəzakət xanım və sahib. Mən televizyonumuzun şərtlərini bir daha izah edim. Amma tamaşaçılarımız burada eləşən böyük sənətçilər, yəni televizyonumuzun şərtlərini çox gözəl bilirlər, amma siz diqqətli olun. Bir daha bu mənim birbaşa borcumdur, bir aparıcı olaraq televizyonumuzun şərtlərini sizə izah edim. Kompüterdə 10 rəqəmimiz var. Bu rəqəmlərdən 5-ində çox sevdiyimiz nəğmələrdən tamamlanmamış bir bənd yazılıb, yəni bir misra yazılıb. 5-də isə keçid sözü var. Keçid sözü hər bir müğənninin, hər bir sənətçinin və hər bir komandanın bəxtinə düşə bilər. Ona görə də keçid sözü heç kimin keyfini pozmasın və ən azı da ona görə poza bilər ki, həmin komanda, yəni keçid sözü hansı komandanın bəxtinə düşərsə, həmin komanda oyunda gedişatını itirə bilər və qarşıdakı komanda oyunu davam etdirə bilər. Etdirəcək sözsüz ki, əgər keçid düşsə, ona görə də yəqin ki, o komanda keyfini biraz keyfi pozlar. Amma onun da bir gözəlliyi var, keyfinizi pozmayın. Sadəcə olaraq seçimlər bir-birinə əvəz edəcək, amma nəğmələr bir-birinə gözəl nəğmələr sizin ifanızı, hər birinizin ifanızda olacaq. Yəni,
düğmemiz var. Beşinde keçidi, beşinde tamamlanmamış bir bend, yani güzel nəğmələrimizə tamamlanmamış bir bend yazılıb. 5 saniye ərzində Nəzakət xanım və sahib, siz 1 saniye ərzində hansı rəqəmi açarsa, hansı misra çıxarsa, o misranı 1 saniye ərzində tamamlamalısınız. Yəni nəğmə olaraq onu tamaşaçılarımıza söyləməlisiniz. Və daha sonra isə hər iki komanda o misrada yazılan, o misrada işlənən sözlərə aid mahnı ifa etməlidir. Təsdiq də ola bilər, muğam da ola bilər. Bir-birinə gözəl bəstəkar nəğmələriniz olar və hal-hazırda, yəni sevilən vacib deyil ki, retro olsun. Yəni sizin öz repertuarınızdan da ola bilər, yeni mahnılarınızdan da ola bilər. Yalnız bir şərtlə bu misrada yazılan sözlər məhz o mahnıda işlənsin. Elə isə mənə belə gəlir ki, alqışlarınızla oyuna başlaya bilərik. Nəzakət xanım və sahib, xahiş edirəm, 10 düymədən birini seçin. Nəzakət xanım, buyursun. Ceren xan, mən istəyərdim ki, elə birinci qabaqcada mən verərdim. Seçimi Zöhrə xanım və Məhəmməd Bağrı müəllimə seçsin. Çox gözəl. Bu bu təklifi xahiş edirəm, alqışlayın. Əlbəttə ki, su kiçiyin olanda yol böyüyündür, sözsüz. Ona görə də Məhəmməd Bağır müəllim, Zöhrə xanım çox daha sənətkarlardılar. Yəni bunlar artıq öz sözlərini bu sənətdə demiş insanlardır. Məhəmməd Bağır müəllim, Zöhrə xanım, buyurun. 7-ni seçək, 7 rəqəmin. Müqəddəs rəqəmdir. Müqəddəs rəqəmdir. Yəqin ki, sizin çox sevdiyiniz rəqəmdir, Zöhrə xanım. Və sizin istəyinizi nəzərə alıb, xahiş edirəm, 7-ci düyməni açaq. Zöhrə xanım, Məhəmməd Bağır müəllim, sizə söyləyəcəyim bu misra Məhəmməd Bağır müəllimin repertuarındandır. Mən hər dəfə Məhəmməd Bağır müəllimi televizyonumuza dəvət edəndə mütləq kompüterə Məhəmməd Bağır müəllimin bəstələdiyi nəğmələrdən tamamlanmamış bir misra mütləq daxil edirəm. Çünki Məhəmməd Bağır müəllimin çox gözəl nəğmələri var. Hətta bəzi dövlətlərdə onları anonim olaraq da ifa edirlər. Amma yəni mən istəyirəm ki, bunu hər kəs hamı bilsin ki, yəni Məhəmməd Bağır müəllimin elə mahnıları var ki, bunlar artıq hər birimizin qəlbində özünə yer tutub. Və Zöhrə xanım, sizə Məhəmməd Bağır müəllimin repertuarından, yəni bəstəsindən bir tamamlanmamış misra deyirəm. Yəqin ki, Məhəmməd Bağır müəllimi, yəni bu sualla müraciət etmirəm, çünki Məhəmməd Bağır müəllim dərhal bu mahnıyı ifa edər. Sizə amma müraciət edirəm. Odlara yanmış Zöhrə xanım. Sizin mahnınızın musiqisi, sözləri də mənimdir, musiqisi də. Çox gözəl. Alqışlaya xahiş edirəm. Zöhrə xanım musiqisini dəqiq bilirdi, amma sözlərini də bizim teleoyunda artıq bildik ki, sözlər də Məhəmməd Bağır müəllimə məxsusdur. Buyurun, Məhəmməd Bağır müəllim, ifa edin xahiş edirəm. Yazıq bu canım eşq adına yandı əzəldən, yuvlaşıq açılmadım heç qəlbi didən nazlı güzəldən. Yazıq bu canım eşq adına yandı əzəldən, yuvlaşıq açılmadım heç qəlbi didən nazlı güzəldən. Bir nazlı güzəldən, bir nazlı güzəldən, bir nazlı güzəldən, bir nazlı güzəldən.
Güzelmiş. Yani bu sözler ait. Nezaket Hanım ve sahip. Buyurun. İfa edin. Canım kalbinden bağlıyor sana. Açılar bugünkü tele oyunumuzun daim sevilen bir müzikli konağı var. Gülhan Hanım Rızaeva bugün tele oyunumuzda iştirak edir ve güzel bir erek havası size takdim edecek. Buyurun Gülhan Hanım. Onlar dün teşebbüs gösterdiler evvelde. Çok sağ olun. Şimdi de isterim ki onlar desin. Çok güzel. Seçin, nasıl regem? Daha vurdu, daha yayınca yakındı. Buyurun Nezaket Hanım. Birinci düğmeni. Çok güzel, birinci düğmeni Nezaket Hanım seçti. Ve biri açar. Nezaket Hanım sahip. Menden sana ne kalacak bilmirəm. Menden sana bir ömürlük
Nazam alır mı?
Açılar. İndice sözü Zöhre Hanım Abdullayev'e vermek isterdim. Buyurun Zöhre Hanım. Ceylan Hanım, ben her defa sizin verilişinize yeni mahnıyla gelirim. Bugün de bu güzel verilişe yeni bir mahnıyla gelmişim. Musikisi ve sözleri Mövsüm Ahmet'indir. Evet sahip, növbe sizindir. Yine daha bir regan seçin. Ceylan Hanım, Nezahat Hanım ile güzel bir humanist adım attı ki ile verilişin evvelinden. Yine biz götürürük bizim gözəl sənətçilərimizə o. Buyurun. Gəlin belə elək, bəlkə daha bir rəqəm seçəsiniz, bəlkə keçid çıxacaq. Sizin humanistiyiniz də bitəcək. Qoyanda. Ceyran ağam, qoyanda 5-i seçək. Orada da ki, Allah qoysa keçid olacaq. Gəlin 5-ci düyməni açaq. Həqiqətən də görək 5-ci düymədə nə yazılıb? Nəzakət xanım. 5-ci düymədə doğrudan da keçid yazılıb. Sizin ürəyiniz istədiyidir sözdür. Və oyun Məhəmməd Bağır müəllim Zöhrə xanım. Artıq 1, 5, 7. 3 düymə açılıb. Yəni 2, 3, 4, 6, 8, 9, 10. İstədiyiniz yəni. 6-nı seçirik. 6-cı düyməni seçdiniz. 6 rəqəmi. Buyurun, açın, zəhmət olmasa. Sizə qurban tamam ölkə. Bu mahnı Aşıq Sayağı mahnıdır. Musiqisi Qəmbər Hüseyninin, sözləri Hüseyin Arifindir. İlk dəfə kim oxuyur? İlk dəfə Rəhlə xanım Həsənova ifa edib oxuyub bunu mənim ilk müəllimə. Buyurub dinləyə bilərsiniz. Bir bölük yaşıl baş sonalar kimi sonalar ki bir bölük yaşıl Kurban tamam ölkə bu sözlərə aid. Buyurun Nəzakət xanım sahib. Mən gəlmişəm sizə qolum. Ay yar mənə
Sözü sizə vermək istərdim. Ceyran xanım, sizə özləri minnətdarlığımı bildirirəm ki, məni bu gözəl verişə dəvət eləmişsiniz. Bizim Azərbaycanımızın çox ünlü sənətçiləri ilə mənim üçün çox böyük şərəfdir. Bu gözəl insanların bugün həyatəsindəyəm. Gözəl qarmon ustası Kühar xanımla, gözəl müğənnimiz, gözəl xanım Zöhrə xanımla və mənim sənət idealım olan Məhəmməd Bağır müəllimlə bu məclisdə iştirak edirəm. Mənim yanında əyləşən gözəl müğənnimiz, mənim tələbə yoldaşım Nəzakət xanımla. Yəni, mənim üçün çox böyük şərəfdir bu gözəl gündə. Mən sizə minnətdarlığımı bildirirəm. Və ifa edəcəyim mahnı Unuda bilmir. Əziz tamaşaçılar, tele oyunumuz davam edir. Və Məhəmməd Bağır müəllim Zöhrə xanım, növbəti düyməni seçin. 10-cu düyməni seçir. Və 10-cu düyməni açırıq və sizə deyirik. 10-cu düymədə keçid yazılıb. Siz tamamilə düz buyurmuşsunuz Zöhrə xanım və bu seçimi xahiş edirəm. Alqışlayın. Keçək. Nəzakət xanım və Sahib. Buyur, sən seç. Mən də istəyərdim ki, Vüqar seçsin bunu. İlqar. Sahib, zəhmət olmasa İlqara ötür mikrofonu. Nəzakət xanım və Sahib belə məsləhətləşdilər ki, yəni İlqar növbəti düyməni seçsin. Xahiş edirəm, alqışlayın bu. Təklifi və 9-cu düymə zəhmət olmaz. 9-cu düymə. Bəli. 9-cu düymə açaq Vüqar. 9-cu düymədə keçid yazılıb. İndi isə sözü Məhəmməd Bağır müəllim Bağırzadəyə vermək istərdim.
Mehmet Bar müəllim, siz bizim televizyonumuzun daim çok sevilen qonaq olmuşsunuz ve hiç şüphe etmirəm ki, yenə də özünüzün bəstələdiyi bir nəğmə ilə televizyonumuza qonaq gəlmişsiniz. Ne ifade edəcəksiniz? İndi mən sizler için Zivər Ağayevanın sözlərinə yazdığım Kimlərə qaldı dünya mahnısını ifa etmək istəyirəm. Olmadı sirrin açan, bir sirli kaldı dünya, sirli kaldı dünya, dünya, dünya. Thank you.
kaldı dünya, kimlere kaldı dünya? Dünya, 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 kimlere kaldı dünya? Buyurun. İkinci nömrəni bir zəhmət olmasa. İkinci düyməni seçirsiniz. İkinci düyməni də açaq. Görək ikinci düymədə nə yazılıb. Zülfü qara bir dənəsən. Bizimdir növbə. Bəli, əlbəttə sizindir. Zülfü qara bir dənəsən. İkinci düymədə, yəni bu misrə yazılıb və siz... Bu mənim müəllimim, gözəl xanəndəmiz... Əlbaba Məmmədovun Əlağı Vahidin sözlərini yazmış olduğu deyəsən bir dənəsən, belə deyə. Bəli. Amma çoxdur bir dənəsən. Amma mənə burada gəlir ki, Zülfü Qarə bir dənəsən. Zülfü Qarə bir dənəsən. Bilinir ki, bu qəzəl janrıdır. Ona görə də mən zənn edirəm ki, bu mahnı olar. Bəli, tamamilə doğrudur. Xahiş edirəm, alqışlayın. Buyurun, Məmməd Qarə müəllim. Gözəllər içrəsən ey mahi parə bir dənəsən. Gözəllər içrəsən ey mahi parə bir dənəsən. Gözəllərin gözü sən zülfü qarə bir dənəsən. Gözəllərin gözü sən zülfü qarə bir dənəsən. Gül üzlü nazlı sənəmlə düşər qədəmlərinə. Bu çeşmi məst ilə qılsan, işarə bir dənəsən. Sən olmasan məni hicran qəmi həlak eylə. Sən olmasan məni hicran qəmi həlak eylə. Şikəstə könlüm əaləmdə karə bir dənəsən. Şikəstə könlüm əaləmdə karə bir dənəsən. Yeah.
Sevdiciyim müşkiter olmaz. Zülfün kimi ey sevdiciyim müşkiter olmaz. Kıymette yanağın kimi genç güher olmaz. Hifz eylesen öz hüsnünü biganeden ey gül. Hiç söylesen öz hüsnünü biganeden ey gül. Ta merdü mezar olmasa bağda çeper olmaz. Bir şahse ki seyyah ile çalmış analaydan. Bir şahse ki seyyah ile çalmış analaydan. Şehriyle mugam alemine bir haber oluyor. Bayaz aman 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 bir kara buluda Thank you.
çok illere sinerken durdurur cavamı. Nəzakət xanım, buyurun, söz indi sizindir. Çox sağ olun, Ceyran xanım. Mən də bu günlərin verilişinizə bir seyqiyyat təsnifi. Təşəkkür edirəm, Nəzakət xanım, çox sağ olun. Zöhrə xanım və Məhməd Bahar müəllim. Televizyonumuzun tamaşaçıları ekran qarşısında əyləşib sizi izləyirlər. Və güman edirəm ki, sizdən bir duet gözləyirlər. Bugünkü televizyonumuza duet olacaq. İndi sözləri, musiqisi mənə aid olan Şuşa Maralısan mahnısını birlikdə ifa edək. Əlbəttə ki, bu mahnını mən yazanda Zöhrə xanımı nəzərdə fikrimdə tutmuşam. Çox sağ olun. Buyurun. Qəşəngsən, sandım bir mələksən. Ay qız nə qəşəngsən, sandım bir mələksən. Sən mənim bəxtimə nə vaxt güləcəksən? Sən mənim bəxtimə nə vaxt güləcəksən? Gəl, gəl, o şişan maralı. Dur hələ sən məndən aralı. Gəl, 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 o şişan maralı. Dur hələ sən məndən aralı. Ay qız məni yaxşı tanı. Gözüm tutup bir oğlana, kanım sen.
başıma dönüm, gülen üzlüyüm. Kadanıyorum, kara gözlüyüm. Başıma dönüm, gülen üzlüyüm. Yüreğime yattı sözün, oğlan seni tuttu gözüm. Yüreğime yattı sözün, oğlan seni tuttu gözüm. Kadanıyorum, kara gözlüyüm. Gelir nenek, güler üzlüyüm. Kadanıyorum, kara gözlüyüm. Teşekkür ederim. Çok sağ olun. Beləcək istəkli tamaşaçılar, sən bir nəğmə musiqili əyləncəli tür oyunun sonuna gəlib çatdı. Mən əminəm ki, bugünkü sənətçilərimiz və sizin bəyəndiyiniz sənətçilər oldu və sizin bəyəndiyiniz bir tür oyunu sizə təqdim etdilər. Sizinlə də sağollaşıram, istəkli tamaşaçılar. Hər bir görüşün sonu yeni görüşün başlanıcı deməkdir. Mən də elə məhz buna görə yenidən görüşmək arzusuyla sizinlə sağollaşıram. Sağ olun, gələn görüşə dək.